Salam, ə, dəyərli izləcilər. Yenidən elektrolizə aid hesablamalardan test izahlarına başlayırıq. Birinci sual var. 200 qram miski sulfatın sudan məhlulu tam elektrolizində 12.8 qram mis alınmışdır. İlkin məhlulun miski sulfatın kütlə faizini hesablayın. <tuh> İlk öncə qeyd edək ki, burada 200 qram mis(II) sulfat məhulu, onda su da var, mis SO4 də var. Yəni bunun üçün biz mis SO4-ün, yəni mis(II) sulfatın öz kütləsini tapmalıyıq və elektroliz tənliyini yazaq. Su da, yəni katodda mis, anodda oksigenli oksigen, məhlulda isə turşu əmələ gəlir, sulfat turşusu. Ə, əmsallaşdıranda əli elektron balanslı olmadığından tarlaşdırmaq olar. 2-nə oksigeni burada e, suyun qabına 2 yazaq, oksigen bərabər olsun. Hidrogen 4 oldu, bura 2 yazaq, 4 olsun. Kükürd 2 oldu, bura 2 yazaq, mis 2 oldu, bura da qeyd eləyək. Və 12.18 qram mis alınmışdır. Yəni 2-ni burada 64-ə vursaq 128 qrama, 162-yə vuranda 320 qram mis sulfat alınır. Məsələdə isə deyir 12.8 qrama 12 tam 12.8 qrama tapırıq x. X-i buradan hesabladıq 32 qram tapılır. Və indi bizimiz iki suvadan kütlə faizini soruşursa ilkin məhlulda. Omega mis SO4 = 32-ni bölürük 200 qram məhlula, vururuq 100-ə. Budu eləyir 16%. A variantı 2-ci sualda nədir? Deyir, natrium floriddən suda məhlul elektroliz etdikdə 5.6 litr hidrogen əmələ gəlir. Yarılmışsa məhlulda əmələ gələn natrium id oksid neçə qram məhlulla neytrallaşdırmaq olar? Natrium xloridin elektrolizini yazaq. Suda həll məhlulda, yəni katodda hidrogen aktiv metaldır, xlor özü anodda alınır bir də əsas natrium oh alınır. Həmsallaşdıranda Demə 2 2 və 2 yazdığı bura və e, burada 5.16 litr hidroklora nə qədər qələvi alınır onu tapaq. 22.4 litrə e, 2 moldusa 5.16-ya da 4 dəfə az x-imiz 0.5 mol edər. Və burdan əmələ gələn natrium hidroksidlə neçə qram HCl reaksiyacılar, burdan da natrium xlor və su əmələ gəlir. Başqa hesablama ehtiyacı yoxdur. 1 mola 36.5dəsə qram olaraq, yəni MR 36.5dir. Baş qorun. Onda burdan tapdığımız 0.5 molu bura qoyub hesablayaq. X. X də edəcək 18 tam 25 qram. C variantı. 3-cü sual. 6.4 qram mis almaq üçün neçə qram 32 faizli e, mis SO4 elektroliz məğlül elektroliz olunmalıdır. Bu birinci sualın əksidir. E, demək olar buna. Yəni buradan CuSO4-ün biz biz demək e, elektrolizin qeyd eləyirik. Mis, oksigen və HCl sudur -SO və yaxçı məsələdə 2 2 2 iki, və ikini qeyd elədik bura. E, 320 qrama 128 qramdır. x gramı da 6 onda 4 gramdı. X'i buradan tapırıq. 32 gram. 32 gram özü e, yok başlayın. 32 gram tapılmıyor. Burada 16 gram daha doğrusu. 16 qram özü 32 faizlidir deyir. Yəni o 16 qram 32 faizdirsə onda 100 faizə x suyunu olacaq. Yəni x-i hesabladıqda x, x bərabərdir 50 qram. D variantı. 4-cü sual. Gümüş nitratın məleli özünə 5.16 oksigen alınmışsa neçə qram metal alınar? Bunlar biraz da daha sadə. Yəni burada əsas məsələ elektroliz tənliyini yazmaqdır. Yəni o gümüş 1+ 1 nitrat 1 saçır. Metal passivdir, metal ozanlı katod, oksigenli olduğuna görə oksigen, gümüş hansının nitroşu, oturşu alınır. Həmsallaşdıranda 2 4 4 də bir 4 yazıram. Neçə qram metal alınır? Hə. Ə demə 22.4 litr oksigena э 4 * 108 э alınır 432 qram. Onda 5.6 litrə x 4 dəfə azələ cavab 108 edəcək. C variantı olar 4-cü sualımızda. 5-ci sual. Mis(II) nitrat məhlulunun katodda 16 qram metal ayrılıbsa, anodda hansı qaz və neçə litr ayrılır? Mis(II) nitratın elektrolizini yazaq. Mis2 nitrat. Bu da oxşardır. Yəni prosta edim. Digərini özünüz edərsiz. Mis, oksigen və H2 alınır. 2 4 2 2 Katodda 16 qram metal, burada 2 64 qramda 128 qrama, anodda hansı qaz neçə litr? 22.4 litr oksigen ayrılır. Onda 16 qrama x litrlər <hək> onda hesabladıqda ee 2.8x 2.8 litr alınar E variantı. 6-cı sualda oxşardır. Yəni elektrostatikni yazıb bu cür tənassüblər qurun. Metalla qaz arasındakı, yəni tənassüblərdən istifadə edin. Sonra 7-ci suala baxaq. Kalium sulfadı sulfatın elektrolizində suda mələti o zamanı ə demək katodda 15 ml qaz ayrılıb anodda neçə ml qaz ayrılır. Kalium sulfatın elektrolizində su elektroliz olur. Burada hidrogen qazı, oksigen qazı və kalium sulfat olduğu kimi qalır. Çünki aktivlərin oksigenli duzlarında duz olduğu kimi qalır, su parçalanır. Əmsallaşdıraq və katodda deyir 15 ml ayrılıb, anodda neçə ml ayrılır? Əmsalları hələ burada ml kimi götürsə 2-yə 1 ayrılırsa 15-ə də x, x-i də hesabladığıqda 7.5 ml y variantı. 8-ci sualda oxşardır desəniz, çünki natrium hərşin də suda elektroliz etdikdə su, yəni suyun parçalanması baş verir. Eyni ilə bucır hesablanır. 9-da eyni hesablamadı. 10-cu sualda nə deyir? Demək 400 qram 20%li mis sulfat məhlulu elektroliz zamanı katoddan neçə qram mis ayrılır? Biz əvvəlcə mis sulfatın mis sulfatın kütləsini tapaq, 400-ün 20%-ni tapaq. Bu deyir 80 qram. Sonra mis sulfatın elektrolizini qaydə eləyib ZnH2O yani alınır, mis, oksigen və H2SO4 alınır, əmsallaşdırdıq. 2 2 2 yazdık. MR 160-ı 2-yə vurduqda 320 qrama, MR burada gedilib. Nə qədər mi hesablanır? 64 qramı 2-yə vurduqda 128 qram. Məsələmizdə tapdıq ki, 80 qramdır. 4 dəfə az x-lə bərabərdir. 32 qram. A variantı 11-ci sualda oxşardı, yəni bunu da özünüz edərsiz. Keçi dalağı 13. suala baxaq. Demek ki, e, e, Kalsiyum xlorid e, duzun ərincisinin elektroliz zanasızında alınan xlorun hamısı 112 gram dəmli karşı təsirli olmuşdur. Elektroliz zamanı e, neçə gram kalsiyum alınmışdır? Demək, kalsium floridin erintisinin elektrolizindən alınan xlorum. Xlorun hamısı 112 qram dəmirlə, yəni dəmirlə xlorun reaksiyasından alınır. Dəmir 3 xlorid. Həmsallaşdıranda 3 2 bura yazırıq. Onda hələ 56 2-yə vuran 112 qrama 3 mol xloje oksigen girir. Və kalsium xloridin də biz CaCl2-nin də elektrolizini yazanda ərincisini kalsium və xlor qazı əmələ gəlir katodda, anodda. 40 qramı 1 mol. Onda x qramda 3 mol olar. X-imiz də buradan 120 qramı taparıq. E So, B variantı olar 12-ci sualda. <laughs> 13-cü sual oxşar sualdır. Burda natrium floridin Ha, hə, elə bu da 13-cü sualda nədir? Eee, oxşar deyəndə, yəni biraz fərqli. Burdan da yanına yenə xlorla, yenə yəni, dəmirin Xlorla reaksiyasından dəmir ixlorid əmələ gəlir ki, 112 qrama 3 mol girir xlorid. 516 qramı. Hesablasa 0.15 mol 3 səgirər və bu xlor da deyir natrium xlorid məhlulundan əmələ gəlir elektrolizindən əmələ gəlir. Yəni hidrogen, xlor və natrium oxa əmələ gəlir. Və əmsallaşdıranda formula dəmsallaşır və xlorun əmsalı 1 mola 2.4 80 qram natrium oxa əmələ gəlir. 0.15 mola x olacaq. Qısa hesablasaq 12 qram edəcək C variantı. 14-cü sual. Mis(II) xlorid məhlulunda zaman anoddan 0.56 litr qaz ayrılıb. Katoddan isə neçə qram ayrılır? Mis(II) xlorid məhlulda elektrozi edəndə mis xlor əmələ gəlir, bir də su məhlulda qalır. Duz özü parçalanırdı, yəni passiv metal oksigensiz duz olduğuna görə e, katodda hansı maddə və neçə qram, anodda 5.6 litr. Yəni 64 qrama 22.4 litrli hidroxlor amələcədir onda x qram e, metala da 0 yəni e, 5.6 litr olacaq. A, x də bərabərdir 16 Ha 0.56dır. Bağışlayın, 0.56dır. 1.6 edər cavabımız. A variantı. 15-ci sual. Ox şahırdı. Yəni bunu da özünüz edəcəksiniz. 16-cı sualda kalium klorun doyğunlaşma həddi zamanı katotta 5. hidrojen anotda sızgan yansərcimdə ayrılır. Kalim xlorid + H2O katotta hidrogen, anotda xlor. Məhlulda kalimOH, yəni əmsallaşdırdıq bu reaksiyanı. Bunlardan nə sıx etdi? Yəni burada 5 antora hidrogen ayrılıb, katodda, anodda hansı qəsən seçimlə? Yəni 22.4 litr hidrogenə 22.4 litrələ e, yəni bunu bir-bircə götürə bilərik. Xlor ayrılıb. Onda 5.6 litrə, elə xımız da 5.6 litr edər. Yəni 16-cı sualdır. C variantı olacaq. 17 də oxşar sualdır. Yə, burada kütlə ilə hesablayacaqsınız. 18 mis 2 nitratın formula 29.516 atom oksigen ayrılmış, amma necə isə mol nitrat turşusu. Gəlin mis 2 nitrat + su, məkatotda mis sözü passiv metal olduğuna görə oksigenin olduğu yerə oksigen və nitrat turşusu məhlulda əmələ gəlir. ünsallaşdırdıq və 5.16 litr oksigeni neçə mol nitrat turusu? 22.4 litr oksigenə 4 mol nitrat turusu alınır. 5.16-ya da litrə də xdır. Orada 4 dəvaz, yəni 1 mol edəcək. C variantı. 19-cu sual. Natrium sulfat məğnə elektrozi zamanı 5.6 litr oksigen alınırsa neçə qram sulfat parçalanıb? Natrium sulfatın elektrolizində su parçalanır, duz qalır, yəni hidrogen, oksigen və natrium sulfat özü qalır. Həmsallaşdırırıq elə bu suyun parçalanma reaksiyasını həmsallaşdırdıq və bu zaman neçə qram su parçalanıb deyir. Elektrozama qırş 60 litr oksigen alınır. 36 qrama 22.4 litr oksigen alınır x qramda 560 litr yazacağıq. Burdan da təxminən haralda bura 90 9. 90, deyək. 900-dür və A variantı x = 900 20-ci sual kalsiyum xloris əməli zamanı 111.2 11, kg kalium hidroksid əmələ gəldi. Ayrılan qazların ümumi həcmini təyin edin. Kalium xloridin elektrolizin yazaq. Katodda hidrogen, anodda klor plus kalium hidroksid əmələ gəlir. Həmsallaşdırdıq. 11.2 11, kq burda məsələdə litrlə qram e, uyğundur və kq ilə də kubmetr uyğun olduğuna görə yəni qrama e, qram şlagrama qrama gram, litr kq ilə də kubmetrlə e, tənasüb qura bilərik. 112 qrama e, ayrılan qazların ümumi həcmi soruşulur. Ümumin burada 22.4 22.4 44.8 litr qaz ayrılır ikisi birlikdə. Məsələdə verib 11.2 11, kq x kub metr kimi yaza bilərik və x-ı da buradan hesabladığımızda 4 tam 148 kub metr olar cavabımız D variantı. 21-də natrium sulfatın sulu əridozundan 0.4 mol qaz armışdır. O zaman elektrolizdə cəmi neçə mol qaz ayrılır? ee 23 ilə eynidir. Yəni birini edirəm, digərini özünüz edə bilərsiniz. Diqqətlə qulağasaq, natrium sulfat + H2O aktiv metalın oksigen duzlarında hidrogen, oksigen və duz olduğu kimi qalır. Suyun yenə deyirəm elektrolizi baş verir. Və burada deyir ki, şey, anodda 4 mol qaz ayrılmışdı. Elektroliz zamanı elektrodlarda cəmi neçə mol qaz ayrılır? anotda demək e, 22.4 litr, yəni 22.4 litr oksigen ayrılanda cəmi birlikdə 21 üçlü molumuz nə qədər edir? 67.2 litr qaz ayrılır. Amma burada 4 mol deyir. Yəni özü də yə, bunun molla deyib başlayan oksigenin molla deyir. Yəni 1 mol anotda e, Qaz ayrılanda ümumilikdə 67.12 litr qaz ayrılır. Yenə də üzr istəyirəm, burada mol mən litrdə fikrim qalıb. 4 mola hələ neçə mol qaz ayrılar? On soruşur. Ümumilikdə bu tənasübümüz necə olacaq? 1 mol oksigen ayrılanda anodda ümumi işdə 2 və 1. Cəmi 3 mol elektrodlarda qaz ayrılır onda 4 mola x soruşur. Yəni yenə deyirəm 1 mol oksigen anodda ayrılanda ümumilikdə 3 mol qaz ayrılır hər ikisində cəmində. Amma məsələdə 4 mola x soruşur. x = 12 mol. Olacaqsı 22-ci sualda oxşardı. Burda katoda görə hesablayacaqsınız. 23-ə baxaq. Gümüş bir nitratın E, suda məlum elektrolizin e, suda məlum elektrolizləməsinin üç zamanlı skravnəsi hansı ifadələr doğrudur Gümüş bir nitratın elektrolizini yazaq plus H alınır gümüş plus oksigen plus nitrat turşusu 4 4 yazdı bura e, kütlənin zamanla asılıq qrafikidir burada ən böyük kütlə gümüşdə olacaq. 408-i vuranda 432 qram. 63-ü 4-ə vuranda 252 qram. Bu da 32 qram. Demə ən böyümü olacaq gümüş, ortada olacaq HNO3. Lap axırda da oksigen qazı olacaq. X oksigendir, doğrudur. Y gümüşdür, səhvdir. Z gümüşdür, doğrudur. Yer generator susudu doğrudur 29-cu səhifədə. Onda cavabımız olar 1, 3 və 4. 23-cü sualda 24 də oxşardı, miss sin yazıb bunu təyin edəcəksiniz. 25-nı atıram sual atma vaxtı 56 litr oksinalı bu zaman neçə qram su parçalanıb? Yazaq bunu da. Yəni oxşar etmişdi. Yenə də yazaq. Natrium sulfatın elektrolizində su parçalanır dedik. Yəni hidrogen və oksigen, plus natrium sulfat məhlulda qalır. E, 56 litr oksigen, yəni 36 qrama 22.4 litrdir. 56 qramda x. E, Burda da cavabımızı edəcək. 90 x = 90 qram. Oxşardı 26, 27 də özün məhz o nisbət nisbi bundan etmişdi əvvəlcə testdə var idi. Yəni 28 də ondandır. Əvvəlcə suala baxın, suallara baxın, orada var. 29 qanunçu elektron zalmış olan hamısı var. 30 qramların bunlardan da yenə də əvvəlki testlərimizdə 70-i 31 32 Bunlar da oxşar suallardır. Birini edək, digərini siz özünüz edə bilərsiniz. Yalnız metal ionu redüksiyonu 31-ə baxaq. Məhlulda 1 mol bir əsit turşu şarlanır və ayrılan qazın həcmini soruşur. Yalnız metal deyirsə, bu passiv metal olmalıdır. Yəni gümüş və bir əsaslı turşu, oksigenli turşulardan Məhlulda oksiyenli turşu olanda, yəni duzun tərkibi oksiyenli turşu olanda məhlulda turşu alınır. Bunun çündə məsələn oksiyenli turşu yazaq. Eee, bir əsaslı olsun özüdə nitrat turşusu götürək. Məsələn gümüş bir nitrat. Burda metalın bir valenti, iki valenti olmasının əhəmiyyət yoxdur. Yəni biz iki nitrat da götürə bilərsiz, fərq yoxdur. Yəni orada reaksiya yazanda gümüş plus Oksigen + HNO3 həmsallaşdıranda 4 4 4. Yenə yəni, burada da hələ tutaq ki bunu yazaq. Yenə də mis, oksigen, HNO3 həmsallaşdıranda 2 4 2 2. E, burada yəni oksigenlə nitratın mol nisbətləri eynidir. Ona görə 1-in üzərində biz hesablaya bilərik. Yəni gümüş nitratından hesablayaq. niz hesablayırıq. Eee 1 mol bir əsaslı turşularsa ayrılan qazın həcmini hesablayın. 22,4 litrə 4 mol turşu ayrılıb. Onda 1 mol deyir turşumuzu x yaza bura x-imizlə hesabladıqda 4 dəfə az 5,6 litr edər cavabımız. 32 də oxşar sualdır. Yenə deyirəm hər hansı birin mis reaktorlüyünü gümüş demək sulfat götürə bilərsiniz. Burada məsələn mis sulfatından hesablaya bilərsiniz. 30 33-cü suala baxaq. Demək, cədvələ əsasən uzunsu ilə məhəl etdirilər zaman neçə elektroksi gen qazı alındıqda məhlul doyğunluğa keçər? Bu məsələdə ə, siz şagirdlər demək əvvəlcə natrium nitratın qatılığını, yenə yəni, M kisləsini tapaq. M bərabərdir natrium nitrat bərabərdir 215 faizini tapırıq eləyir. 30 qram. M su nə qədər edir burada? 200-dən 30 çıxanda 170 qram. Və e, natrium nitratın məlunu elektroliz edəndə də orada su parçalanır və suyun bu parçalanmasından nə qədər oksigen ayrılır, nə qədər su parçalanmalıdır ki, qalan su orada həll olma əmsalına uyğun Və yəni uyğun olsun. Yəni həll olan həcm 375-dir. Duzumuz 30 qramdır. Suyumuz isə 170 qramdır ki, və orda nə qədərsə, yəni x qramı parçalanır. O parçalananda çıxanda və minə vuranda bu şərti ödəməlidir. Bunun üçün x-i buradan hesabladıqda x buradan 90 qram çıxır. 90 qram, yəni H2O-nun da parçalanmasından 2 hidrogen, oksigen alınır. Burada 36 qrama neçə litr? 22.4 litr parçalanma əmələ gəlir. Onda 90 qrama x. X də bərabərdir. X-i hesablasaq, deməli 90 x bərabər də 56 litr edər. Cavabımız burda 56 litr. İndi rən burda biz həll olmamız salında duzu suya bölüb qalan duzu, yəni suyun kütləsini, buzu qalan suyun kütləsinə bölürük və burda x qədər su parçalanıb. O da tapdıq ki 90 qramı parçalanıb və 90 qramdan da 56 litrlik oksigen alınır. Bu qədər dəyərli izləcilər, növbəti video izahlarda görüşərik.